Real intervyudasınız. Mən bu məsələdir ki, Azərbaycan böyük vətən müharibəsində qələbə qazanıb və artıq biz qayıdış məsələlərini müzakirə edirik və qayıdış planını icra edirik. Amma bizim bu planı icra etməyimizdə əsas problem olaraq mina məsələsidir. Ermənistan bir tərəfdən minaların xəritəsini vermir, digər tərəfdən də ki, harada gəldi minalar bastırılıb. Yəni, döyüş gedən və yaxud da getməyən ərazilərdə minalar bastırılıb. Təbii ki, bu İlk növbədə insanlığa qarşı bir cinayət olmaqla yanaşı, həm də beynəlxalq hüququn pozulması müddəaları var. Bunu biz müzakirə edəcək Beynəlxalq Münasibətlərin Təhlil Mərkəzinin rəhbəri Fərid müəllim Şəfiyevlə. Fərid müəllim, xoş gördük. Biz vaxt ayırdığınıza görə sizə minnətdarıq. Biz həm də elə bir vaxtdayıq ki, bayaq da vurguladığım, biz artıq torpaqlarımıza qayıtmışıq. Amma həm də bu qayıtmaq məsələsinə mani olan məsələlərdən biri, ən birincisi bu mina məsələsidir. Bəzən o Ohanyan səddi var, sonra digər məsələlər var. Onlar deməli indiyənə qədər orada o elə ərazilər idi ki, orada minalar basdırılması məsələsi var idi. Amma biz indi orada qayıtmış o torpaqlarda görürük ki, onlar qəbristanlıqlarda, kimisə həyətyanı sahələrində, yəni oradakı heç bir əməliyyat getməyəcək, hərbi əməliyyat getməyəcək orada basdırıblar. Bu Ermənistana qarşı bizim beynəlxalq hüquq çərçivəsində hər hansısa bir iddia qaldırmamıza səbəb ola bilərmi? Bir sıra mülki belə deyək, sahədə olan məzarlardır, yaşayış məntəqələrdir, evlərdir. Düzdür, orada hər şey dağıdılıb gəndi. Yəni ki, bu ərazilərdə minalar bastırılıb. Və Ermənistanda xəritələr var. Bir sıra burada belə deyək, beynəlxalq humanitar normalar pozulur. İlk növbədə Jeneva Konvensiyasının 4 dənə Jeneva Konvensiyası var. 4-cü konvensiya mülki əhaliyə aiddir və orada davranma qaydaları var. Və belə deyək, ümumi müddəalar ondan ibarətdir ki, mülki əhaliyə qarşı hər hansı təcavüz etmək qadağandır. Bu müharibə cinayətidir. Əgər belə deyək də, burada analogiya daha çox biz istifadə etməliyik. Əgər hansı hərbçi gəlib mülki ərazidə təcavüz edir və yaxud da mülki əhaliyə qarşı cinayət törədirsə, burada müxtəlif silahla törədə bilər. Tüfənglə, tankla, təyyarə ilə, o cümlədən minalar. Onun qədər mina hərbi sursatdır. Və minaların mülki ərazilərə yerləşdirilməsi bu tam qadağandır, ziddir. Burada digər belə deyək, beynəlxalq hüquq müstəvidə digər maddələr də var. Məsəl üçün 1980-ci ildə qəbul olunmuş adi silahlar haqqında konvensiya, onun minalarla bağlı ikinci protokol mövcuddur. Düzdür, nə biz, nə Ermənistan o protokolun üzvü deyil, nə də o, ona görə belə bir tərəfdən kimsə deyə bilər ki, bizə şamil olunmur və yaxud da onlara şamil olunmur. Amma artıq bu konvensiya və ondan irəli gələn bəzi belə deyər, maddələr, bunlar artıq beynəlxalq hüquq korpusu təşkil edir. Və orada açıq-aşkar qeyd olunur ki, birincisi, minaları yerləşdirərkən ölkə ki yerləşdirir. Bunun xəritəsini, bunun deməli, bunun qeydini aparmalıdır. Harada yerləşdirir, harada bastırır. Bu onun öhdəliyidir. İkinci orada məsələ var ki, əgər artıq hərbi zərurət yoxdursa, o minalar oradan çıxarılmalıdır. Üçüncü isə, yəni qayıdırıq Jeneva konvensiyalarına, o 4 Jeneva bu mülki əhali ilə bağlı konvensiyanın 4-cü konvensiyasına. Orada gən də bu minalar mülki əhaliyə qarşı istifadə olunmamalıdır. Hər hansı mina söhbət gedir. Biz görürük ki, açıq-aşkar bunlar, məsəl üçün, məzarın içinə qoyurlar mina və yaxud da orada evlər var. Hətta indi məlumatlar var, Kəlbəcərdən də çıxanda orada minalar yerləşdiriblər. Bu ümumiyyətlə artıq, məsəl üçün, əgər Ağdamda olar deyirlərsə, bu, biz orada Aganyan xəttini qururduq və s. Amma Kəlbəcərdə o yox idi. Bunlar çıxanda artıq biz onlara da möhlət vermişik. Onlar bunu eləyiblər. Ona görə Azərbaycanın tam hüququ var və sübutu da var, əsası da var.
Ermənistanı məsuliyyətə cəlb etmək. Burada düzdür, hansı yolla biz gedəcəyik, müxtəlif platformalar var, Avropa İnsan Hüquqları üzrə Avropa Məhkəməsi, təcrübə var ki, müəyyən bir tribunallar təşkil olunublar, düzdür, o biraz çətin məsələdir. Burada təbii ki, biz bilirik ki, Ermənistanın müvafiq havadarları var, o cümlədən Təhlükəsizlik Şurasının daimi üzvləri arasında var. Amma gən də bizim, məndə olan məlumata görə, bizim müvafiq orqanlar deməli, bu işlə bilavasitə məşğuldurlar, hüquq mühafizə orqanları, məhkəmə sistemi. Xaricdən mütəxəssis də dəvət olunub və bu istiqamətdə iş davam etdiriləcək. Fərid müəllim, digər bir məsələ bizim tarixi torpaqlarımızla bağlıdır. Biz birinci mərhələni öz torpaqlarımıza qayıtmaq məsələsini həll etdik, amma biraz uzaq keçmişdə bu bizim torpaqlarımız ki olub, bu Zəngəzur məsələsidir, indi biz İrəvan məsələsinə də qayıdacaq bu irəlidə. Bizim həm də hüququmuz var. Bizim birbaşa olaraq həm milli haqqımızdır, həm də ki, bu etnik baxımdan haqqımızdır, sonra o cümlədən bizim tarixi torpaqlarımızdır. Biz Zəngəzurə qayıtmaq məsələsi. Burada da beynəlxalq hüquq bizə əsaslar verir. Bəli, ümumiyyətlə, qaçqınlar məsələsində, burada söhbət gedir qaçqınlardan, ilk növbədə əgər hüquq müstəvidə bir söhbət yaparır, hər bir qaçqın öz vətənə qayıtması onun hüququdur və ölkə müvafiq öhdəliyi yerinə yetirməlidir. Burada iki qrup bizdə qaçqın, belə deyək, qaçqın, elə Ermənistandan olan qaçqınlar və deməli, köçkünlər, o məcburi köçkünlər Azərbaycanın daxilində, yəni ki, Qarabağ bölgəsindən qovulmuş köçkünlərdən söhbət gedir. O məsələni, yəni Qarabağdan olan köçkünlər, onlar qayıdacaq, barədə işlər gedir, orada bərpa işlər aparılır və s. Amma Ermənistana qayıtmaq. Bəli, bizim hüququmuz var. Azərbaycanlıların qovulmuş, hər bir deyirəm qaçqının hüququ var ki, qayıtsın. Burada əgər biz söhbət gedirik ki, Ermənistan Azərbaycan arasında münaqişə ədalətli şəkildə həll olunmalıdır, onda təbii ki, söhbət gedir ki, Azərbaycanlılar Ermənistana qayıtmalıdır. İrvan şəhərinə, Zəngəzur bölgəsinə, bunlar Azərbaycanın tarixi torpaqlarıdır. Eyni zamanda ermənilər hər dəfə bu məsələni biz qaldıranda biraz isterikaya, deməli, isterikaya qaldırır. Başlayırlar, demək ki, bu arazi iddiadır. Bizim arazi iddiamız yoxdur, cənab prezident qeyd edib, amma bizim iddiamız var bizim mədəni irsimizə, Azərbaycanlıların orada maddi sərvətlərinə, evlər və s. məzarlar, gəldirəm, tarixi abidələr, bunlar hamısı var. Yəni ki, bu tarix çox yaxın tarixdir. 20-ci əsrin tarixidir, 19-cu əsrdə, yəni qovulma tarixindən söhbət gedir ki. Ona görə burada əgər biz ədalətdən söhbət gedir, əgər UNESCO məsələni qaldırırsa, bəs burada mədəni abidələr qorunmalıdır. Təbii ki, söhbət niyə ancaq Qarabağ bölgəsindən geçsin Azərbaycan? Burada Ermənistandan da söhbət getməlidir. Ermənistanda, İrvan şəhərində cəmi bir dənə məscid qalıb. Mən bununla bağlı bu Nazim Mustafa'nın müəllifi olduğu və bizim mərkəz tərəfindən İrvan şəhəri kitabına diqqəti cəlb etmək istərdim. Bu kitab deməli nəşr olunub mərkəz tərəfindən və burada İrvan şəhərində Azərbaycanlıların irsi, onların tarixi, İrvan şəhərində Azərbaycan teatrı fəaliyyət göstərirdi, qəzetlər buraxılırdı. Və digər, yəni ki, maddi abidələr, yəni ki, orada mədəni abidələr çoxdur. Onlardan heç nə qalmayıb, tamamilə darmadağın olunub. Bir dənə məscid hal-hazırda İrvanında fəaliyyət göstərir, o da Fars mərkəzi kimi. Bəli, UNESCO bu məsələlərə də deməli, öz diqqətini cəlb etməlidir. Mənim fikrimcə, əgər UNESCO istəyir gəlib Azərbaycanda müvafiq missiya həyətə keçirmək niyyətindədirsə, onda Ermənistan da getməlidir. Və nəticə olaraq bizim belə deyim, hədəfimiz, məqsədimiz Azərbaycanlıların
öz torpaqlarına, Ermənistanda olan torpaqlara qayıtmaq, bizim mədəni irsinin orada bərpası və onların, azərbaycanlıların orada yaşamağı, Zəngəzur koridorunun fəaliyyət göstərilməsi. Yəni ki, əgər biz doğrudan da gəndirəm, qayıdırım bu məsələyə, münaqişənin tam və ədalətli şəkildə həllindən danışırıqsa və biz deyəndə Azərbaycan bunu deyir, cənab prezident bu haqda dəfələrlə artıq deməli nitqlərdə qeydlər edib. Amma hələ ki biz görürük ki, o beynəlxalq strukturlar, təşkilatlar və ermənilərin qərbdə olan havadarları, hansılar ki hər bir xırda məsələ peyda olunanda, məsələn, əmələ gələndə gəlirlər Azərbaycanın üstünə ki, bu məsələ nə oldu orada, kilisə nə oldu. Halbuki, məsəl üçün, bu yaxınlarda 2017-ci ildə tikilən hərbi deməli, məntəqədə tikilən bir deməli, onlar bir xristiyan belə erməni ibadət yeri bunun kilisə kimi əgələmə verilirdi. Halbuki, gəlində biz bu Jeneva konvensiyaya qayıdırıq, onlar onu və ixtiyarları da yox idi. Ona görə onun dağıdılması da, yəni onun hər hansı bir mədəni iş statusuna malik olmayan bir o deməli bunu dırnaq arası abidə idi. Bəli, bu məsələni onlar həmən qaldırırlar. Bizdə minlərlə belə abidələr var, o cümlədən Ermənistan arasında. Yəqin ki bu kitab digər dillərə tərcümə olacaq. Bəli, bizim planımız var ingilis dilinə ilk növbədə tərcümə etmək. Mən bu kitabla bağlı diqqəti nəyə cəlb etmək istərdim? Azərbaycanda bu sayədə çoxlu işlər görülür. Bizim tarixçilər müvafiq işlə məşğuldurlar, yazırlar, araşdırmalar aparırlar. Çap olunur, dərc olunur. Qeyd etmək lazımdır ki, bizdə müəyyən dərəcədə belə məsələlər biraz emosiyayla belə deyək, təsvir olunur. Və bu aydın məsələdir, bu təbii haldır. Ona görə ki, Azərbaycan xalqı son 30 il, nə ki son 30, ümumiyyətlə bir 200 il ərzində ki, bu erməni məsələsi deməli, gündəmə salınıb böyük imperiyalar tərəfindən. Amma son belə son 30 il, 1988-ci ildən bu yana bir sıra soyqırımlar, qətliamlar baş verib Azərbaycanlılara qarşı. Ona görə emosiyasız qalmaq çox çətindir, yəni ki, bu təbii bir haldır. Amma onu da qeyd etmək lazımdır ki, bəli, qərb akademik standartlara bu emosiyalı yazılar uyğun deyil. Ona görə bu kitabın üzərində işləyəndə müəllif də, yəni ki, Nazim Mustafa, buna mən belə deyərdim, istiqanla, amma belə soyuq ürəklə yanaşıb, ancaq faktlar, hər hansı bir emosiya orada belə ifadələr yoxdur. Erməni mənbələr orada istifadə olunub. O da çox vacibdir ki, bizim bir çox araşdırmalar, əgər söhbət Ermənistandan gedirsə, çox vaxt Rus və yaxud digər mənbələrdən istifadə, ikinci mənbələrdən belə deyə istifadə olunur. Bu sırf, məsəl üçün, ilkin mənbələrdə erməni dilində və s. Bu da dəyərli bir faktdır və mən nəsə bilirəm ki, qərb auditoriya üçün çox maraqlı olar. Bu elektron variantda biz öz saytımızda bunu yerləşdirmişik. Hər hansı bir insan bunu yükləyə bilər və mən sizə qeyd edim ki, bir sıra ermənilər də bunu yükləyiblər, artıq şərhlər də yazırlar kitab haqqında. Bu istiqamətdə biz işi davam etdirməliyik. Və təbii ki, hədəf belə araşdırmalar Azərbaycan dilindən çevrilib ingilis dilində, rus dilində, digər xarici dillərdə nəşr olunsun. Məsəl üçün, son 2-ci Qarabağ müharibəsi ilə bağlı erməni muzlu dəstələrin iştirakı, bizim ekologiyaya qarşı olan terror, özdə bu araşdırmada bir alman və bir italyan mütəxəssisi cəlb olunub, alimlər cəlb olunub. Bir sıra digər deməli, araşdırmalar aparılır. Məsəl üçün, biz hazırlayırıq. Ermənistanda Azərbaycanofobiya ilə bağlı araşdırma. Yəni, ümumən qeyd etmək istərdim ki, bizim mərkəzin əsas
diqqət mərkəzi müasir dövrdür. Və bir çox bizim olan araşdırmalar xarici dildə hazırlanır. Ona görə ki biz xarici auditoriya ilə işləyirik. Yəni ki bizim məqsədimiz bizim yəni tapşırıq rəhbərlik tərəfindən tapşırıq xarici dillərdə ilk növbədə ingilis dilində araşdırmalar aparmaq, onları dərc etmək, məqalələr beynəlxalq mediada yəni ki budur. Əsas fəaliyyət bundan ibarətdir. Mən niyə buna gətirdim? Soyqırımlar məsələsinə görə əsas diqqət elədim. Çünki bu yaxınlarda Biden administrasiyası belə deyək ki, təki olmasın, amma ola da bilər ki, erməni soyqırımı dilə gətirsin. Çünki indiyənə qədər Amerikanın müxtəlif prezidentlərini bu barədə belə deyək ki, mətnlər verəndə onlar buna yan keçirdilər və ümumiyyətlə buna toxunmurdular və hər dəfə də ermənilərin belə deyək ki, istədikləri ürəklərində qalırdı. Bu dəfə necə Biden administrasiyası buna yanaşacaq? Bütün işarələr göstərir ki, bu dəfə Biden o soyqırım, dırnaqara soyqırımı ifadəsini işlədəcək. Düzdür, indi kəndidir, müxtəlif məlumatlar daxil olur. Mən hər halda 90% ki, mənə daxil olun məlumat, bəli, soyqırım ifadəsi işlənəcək. Düzdür, mənə eyni zamanda qeyd məlumatlandırıblar ki, deməli o bəyanatın ikinci hissədə nəsə ona qarşı belə ona qarşı yox amma Türkiyəyə rəğmen nəsə ayrı bir ritorika, daha müsbət ritorika istifadə olunacaq amma çətindir indi demək nədən ibarətdir. Hər halda mən belə düşünürəm ki təbii ki Türkiyə və ABŞ arasında olan əlaqələr müəyyən bir gərginlik dövründən keçəcək. Əgər bu istifadə olunsa soyqırım ifadəsi. Amma eyni zamanda bilirsiniz, Amerika hüquq orqanı deyil, Biden də hüquq orqanı deyil. Bir neçə il bundan əvvəl insan hüquqları üzrə Avropa Məhkəməsi Perinçek İsveçrəyə qarşı məhkəmə işində qərar qəbul edib ki, erməni məsələsi bu mübahisəli bir məsələdir və nəticə olaraq yəni ki bu tarixçilər müəyyən etdiyi və legitim mübahisəli məsələdir. Bunu belə qələmə veriblər. Yəni mübahisəli o nə deməkdir? O deməkdir ki, siz bunu inkar eləyə də bilərsiniz, qəbul da eləyə bilərsiniz. O iş nədən əmələ gəlir? Perinçek adlı türk alimi İsveçrəyə getmişdi. Soyqırımın olmaması haqqında deməli mühazirə oxumuşdu İsveçrədə. Onu məsuliyyətə cəlb eləmişdi İsveçrə hökuməti. Ona görə ki, İsveçrə hökuməti qanun qəbul eləmişdi ki, dırnaqarası soyqırım inkar oluna bilməz. Buna oxşar Fransada da qanun var, onu düzdür Konstitusiya Məhkəməsi rədd etmişdi. Və Perinçek İsveçrə hökumətini vermişdi məhkəmə və udmuşdu məhkəməsini. Ona görə ABŞ Biden deyirsə, onun öz fikriydi, ABŞ məhkəmə orqanı deyil. ABŞ administrasiyası. Təbii ki, ermənilər bundan müəyyən dərəcədə faydalanmaq istəyirlər. Bilirsiniz, bu soyqırımın, o dırnaqarası soyqırımın arxasında maddi bu iddialar var və ərazi iddialar var. Amma burada vəziyyət dəyişib, özdə köklü şəkildə dəyişib və onun səbəbi də 2-ci Qarabağ müharibəsidir. Ümumiyyətlə, təəssüflə qeyd edirəm ki, mən bu yaxınlarda bir dənə qapalı müzakirələrdə iştirak etdim və Biden administrasiyasının, Dövlət Departamentinin yüksək vəzifəli şəxslər orada çıxış eləyirdilər. Cənubi Qafqazla bağlı bunların siyasəti nədən ibarət olacaq? Təəssüflər olsun ki, köhnə mesajlar, yenə də Minsk qrupun fəaliyyəti, Minsk qrupun təklifləri, Madrid prinsipləri və s. Artıq onlar, bilirsiniz, Madrid prinsipləri artıq yersizdir. Onlar ümumiyyətlə o 6 maddədən ibarət olan prinsiplərin əksəriyyətini biz həyata keçirmişik. Və bir də deyirəm, Madrid prinsipləri bu nəzərdə tuturdu ki, biz bu münaqişəni sülh yolu ilə həll eləyəcəyik. Sülh yolu ilə həll etməmişik, ona görə Madrid prinsipləri artıq gündəmdə ola bilməz, onlar qəbul edilməzdir. Amma gəndə həmin məsələlər,
Gen de öz xalqların öz müqəddəratı prinsipini ortaya koydular bu müzakirələrdə. Bu da onu göstərir ki, hər hansı yenilik ABŞ'ın təəssüflərsə o, təəssüflər olsun ki, hər hansı yenilik müşahidə olunmur. Orada digər məsələlər var, yəni ki, bu soyqırım, dırnaqarası soyqırım məsələ, xırda məsələdir, belə deyək. Gündəmdə Rusiya silahları, S-400 silahları var. Yaxın şərqə Türkiyənin də öz deməli, narahat edən məsələlər var bu Suriyada olan o PKK və onun deməli, müttəfiq olan qüvvələrdir. Ümumiyyətlə, yaxın şərqdə Amerikanın siyasəti. Deməli, Aralıq dənizdə olan gərginlik. Yəni ki, bu daha vacib məsələlərdir. Xüsusən Amerika indi Afqanistandan çıxmaq istəyir. Yaxın şərqdə öz fəaliyyətini, hərbi fəaliyyətini ixtisara salmaq istəyir. Tüm bunları həyata keçirmək üçün NATO'da Amerika'dan sonra ən güclü orduya malik olan Türkiyədən ABŞ asılıdır. Ona görə düşünürəm ki, hər halda burada müəyyən bir dəyişiklik baş verəcək. Yəni Ermənistanın da əsas Türkiyə vacib. Bəli, bəli. Fərid müəllim, təşəkkür edirəm. Çox sağ olun, vaxt ayırdınız. Xatırladım ki, hörmətli tamaşaçılar, bizimlə Beynəlxalq Münasibətlərin Təhlil Mərkəzinin rəhbəri Fərid Şəfiyev idi və biz onunla ümumiyyətlə Ermənistanın bu ki, müharibə zamanı və yaxud da ki, bu vətən müharibəsindən əvvəl orada minaların bastırılması və hələ də minaların bastırılması barədə xəritənin verməməsi, o cümlədən insanların yaşadığı, mülki insanların yaşadığı yerlərdə, qərbistanlıqlarda minaların bastırılması və digər məsələlər barəsində müzakirələr apardıq. Real intervyuya baxdınız, minnətdarıq.